Son günlər yardım aksiyaları ilə daha çox məşhurlaşan idmançı Kamil Zeynalı yeni paylaşımı ilə hər kəsin marağına səbəb olub. İdmançı Instagram hesabında anası və qızı ilə səmimi fotosunu paylaşıb. O fotonu paylaşaraq, anama qurban olum, həyatda anam üçün nə etsəm azdır. Heç vaxt borcundan mənim üçün çəkdiyi əziyyətlərdən çıxa bilmərəm, valla. Məni böyüdüb əziyyətlə, indi də bəzi nənələr kimi nəvəsinin böyüməsinə kömək edir. Kənardan baxır, sevinir, fərəh hissi keçirdir. Nəvəsi oynayır, qaçır ora bura. Nənə də kənardan nəvəsini seyredir ki, uşaq yıxılmasın, tərləməsin. Ona görə deyirəm ki, anam sənin başına dönüm. Ay evladlar, analarınızın qədrini bilin. Anam, Allah sənə can sağlığı versin. Başqa heç nə istəmirəm. Hər şeyin əvəzini tapmaq olur, ananın əvəzi yoxdur, yoxdur sözlərini qeyd edib.